لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله بشر اولادنا هر yerde hidayet namaz Allah'a secdedir peygambere hürmet namaz Aleyhisselam buyurur ki ilahi ben de cennetin güzelliğinden Ne cehennemin korkusundan sana ibadet edemirəm. Seni bu ibadete layık bildiğim için sana ibadet edirəm. Bir cavan olur, yatır yuxuda görür kıyamet sahnesi. Bunu cennete taraf yok, üzü cehenneme taraf atarırlar. Çok narahat olur. Deyir ilahi, ben dünyada yaşayarken namaz kılan olmuşam, oruçtan olmuşam. Məni görəsən cənnətə tərəf niyə aparmırlar? Üzü cəhənnəmə tərəf aparırlar, oda tərəf aparırlar. Deyir cəhənnəm odunun cəhənnəmin qapısının ağzına yaxınlaşanda cəhənnəm odu ona dəyməmiş. Kimsə ona arxadan yapışır, qoymur cəhənnəm odu onu yandırsın. Onu xilas eləyir oradan. Çox həyəcanlı halda çönür arxaya deyir, siz kimsiz, niyə belə gec gəldiniz? Deyir, mən sizin gecikmiş namazlarınızam. Siz ki məni vaxtı vaxtında qılmırdınız, necə sən məni gecikdirirdin, siz məni gecikdirirdiniz, mən də sizin arxanızca bu cür gec gəldim. Namaz canlıdır, namaz cansız deyil ki. Allah bizləri həqiqi namaz əhlindən, iman əhlindən, təqva əhlindən, ədəb əhlindən qərar versin. Ayə ayə oxusan Qur'anı, ədəbə dəvət edər insanı. Əslidir elmidə irfanda ədəb, hüsnüdür surəti insanda ədəb. Demirəm mən sənə fars ol, ərəb ol, hər nə olsan da dəxi, əhli ədəb ol. İstəsən fəlsəfəyə, məntiqə yol, ədəb əhli ilə dolan ba ədəb ol. Ədəb insan olanın ziynətidir, imtiyazı, şərəfi, qeyrətidir. Xilqətindən bəşərin candır ədəb, mərifət əhlinə canandır ədəb. Heç nəyə dəyməz ədəbsiz insan, nədədir fərqi onun heyvandan? Əqlə imanı dedim eylə bəyan, əqli söyləndi, ədəbdir iman. Əqildən sual etdim, nədir iman? Dedi, iman ədəbdir. Allah Peyğəmbərimizə buyurur ki, mən səni... Ey mənim həbibim, ey mənim sevimlim, ey mənim sevgilim, mən səni ədəbi kamilləşdirmək üçün göndərdim. Allah hər birizə Peyğəmbərimizi ziyarət edir, şəfaatin nəsib eləsin. Allah bizləri həqiqi iman əhlindən, namaz əhlindən qərar versin.